Salam hər kəsə. Bu gün bir icmal videosu ilə sizlərin qarşısındayam. Düzdür, buna icmal da demək olmaz. Bugünkü video daha çox qutu açılışı videosu olacaq. Növbəti videolarda isə sizə çalışacağam əsl icmalı çatdırım. Keçdiyimiz günlərdə Starlink nəhayət ki Azərbaycana da gəldi. Bilməyənlər üçün Starlink peyk rabitəsi vasitəsilə sizi internetə qoşan bir xidmətdir. Elon Musk tərəfindən əsası qoyulub, ilk başlarda ancaq ABŞ-da fəaliyyət göstərdi, amma zamanla əhatə dairəsini genişləndirdilər və axırı Azərbaycana da gətirib çıxartdılar. Starlink'in vəd elədiyi internet ölkədəki provayderlərlə rəqabət apara biləcək potensialdadır. Aydın məsələdir ki, xidmət haqqı onlardan xeyli bahadır. Ayda 90-100 manat ödəməli olacaqsınız, amma yerli provayderlərin çata bilmədiyi ərazilərə yüksək sürətli internet istəyirsinizsə, əslində çox normal təklifdir. 100 megabit saniyə sürət, 30 millisaniyədə gecikmə. Kifayət qədər yaxşıdır. Qiymət də indiki vəziyyətdə başa düşüləndir. Ümid edirik ki, sistem dünyada oturuşduqca qiymətlər də düşəcək. Onu qeyd edeyim ki, Starlink'in Azərbaycana gəlməsi əvvəlki illərdən elan olunan məsələ idi. Şirkət hələ 2 il bundan qabaq ölkədə rəsmən qeydiyyatdan keçib, Starlink Azərbaycan MMC adlı şirkət də yaratmışdı. Sadəcə olaraq müəyyən səbəblərdən yubanmalar baş verdi və nəhayət ki bu problemlər aradan qalxdı və bu ilin martın 29-da xidmət rəsmən aktivləşdi. Buna baxmayaraq müştərilər hələ keçən ildən depozit qoyub cihazlarını rezerv edə bilirdi. Mən də elə həmin müştərilərdən biri idim və keçən ildən depozitimi qoyub gözləyirdim. Xidmət elan olunan günü pulun qalanını ödəyib sifarişi verdim. Mini versiya üçün ümumi xərcim 390 manat çıxdı. Sifarişi Starlink'in özündən vermişdim və bunun üçün məndən vəsiqəmi belə istəmişdilər. Maraqla gözləyirdim görüm bu şeyi bizim gömrük nətər buraxacaq. 30 martda vurduğum sifariş 8 apreldə artıq Bakıda idi, amma ondan sonrasında xəbər kəsildi. Gömrük saxlamışdı. Yəqin bu yaxınlarda çıxan xəbərləri görmüş olarsınız. Məsələ ilə bağlı Gömrük Komitəsi cavab vermişdi ki, yalnız Rabitə Nazirliyindən xüsusi icazə alan şəxslər bu texnologiyaya sahib ola bilər. Starlink bizim ölkədə qeydiyyatdan keçib. İcazələr alınıb. Bəs onda nə baş verir? Gördüyüm o idi ki, Starlink'in işçiləri də bu vəziyyətdən çaşbaş qalmışdı. 3 gün sonra şirkətdən mənə zəng edib bildirdilər ki, sifarişimi ləğv eləməlidirlər. Cihaz geri qaytarılacaq, amma əvəzində Azərbaycandakı anbarlarından yenisini göndərəcəklər. Mənə də arxayın elədilər ki, heç bir əlavə icazəyə zada ehtiyac yoxdur, bütün lisenziyalar alınıb. Yaranmış vəziyyətə görə hələ üstəlik növbəti 2 ayın internetini də pulsuz verdilər. Axırı 25 apreldə bu boşqab gəlib mənə çatdı, bütün bu həngamədən sonra. Bir ay ərzində də geri qaytara bilərəm. İlk ayın interneti onsuz hamıya da pulsuzdur. Amma bir şey əlavə eləmək istəyirəm. Starlink Mini'nin özünün Wi-Fi ruteri var, düzdür. Amma bu daha çox səyahət edənlər üçün yarayır. Ev şəraitində bayırda qoşub içəridə internetə bağlanmaq istəyirsinizsə, gərək boşqabı evdəki ruteri də kat altı kabeli ilə qoşasınız. O kabeli də ayrıca almaq lazımdır, çünki üstündə gəlmir. Standart kat altı kabelin başlığı buna getməyinə gedir. Amma bir şey nəzərə alın ki, bu boşqab bayırda qalacaq. Yağış görəcək, qar görəcək. Ona görə də suya davamlılıq üçün təəssüf ki, gərək Starlink'in özünün satdığı xüsusi kat altı kabelini sifariş eləyəsiniz. O da ki 60 manatdır. Onu da sifariş elədim. O da gömrükdə eyni taleyi yaşadı. Məcbur olub təzədən onun da ikincisini göndərdilər. Axırda da bir aylıq pulsuz interneti yenə də hədiyyə elədilər. Ümumiyyətlə Starlink müştəri xidmətləri ilə hər söhbət açanda axırı mənə bir aylıq pulsuz internet hədiyyə verib yola sarardılar. İndi 6 ay görəcək qədər balansım yığılıb. Nəysə, keçək qutu açılışına. Gördüyünüz kimi başlıqlar burada hermetik şəkildə dizayn olunub ki, oradan keçəndə içəri tərəflərə yağış suyu dolmasın. Hər iki tərəf elədir. 15 metrlik kabeldir cəmi. Bunun 50 metr olan variantları da var idi. Onun da qiyməti səhv eləmirəmsə 75 manat idi. İndi isə Starlink Mini'nin özünü açaq.
100 volt 240 volt arasında işləyən universal bir adapterdir. Çıxışda 30 volt verir, 2 amper, yəni 60 wattlıq bir adapterdir. Girişə olan hissə də Starlink Mini-nin üzərində gələn xüsusi kabel vasitəsilə təmin olunur. Bu Starlink-i hər hansı bir turbaya bağlamaq istəyirsinizsə, həmin o aksesuarı üzərində pulsuz veriblər. Ən azından bu ödənişin tərkibində gəlir. Əlavə almağa ehtiyac yoxdur. Bu isə Starlink-in özü. Bu üzlüymüş. Üzlüyü çıxarırlar. Və burada Starlink-in Mini-nin 2 dənə keçid yeri var. Birinci yer üzərində verilən adapter kabeli üçündür. Gəlin onu da açaq. Burada da gördüyünüz kimi hermetik başlıqlar qoyublar. Bir hissəsi bura gedir. Çox çip oturur. Digəri isə adaptera. Amma kat-altı kabelinin girdiyi hissə isə gördüyünüz kimi üstündə tıxacla gəlib. Çünki normalda bura boş olur. Siz səyahət zamanı kat-altı kabelindən istifadə edəmirsiniz. Bura su dolması cihazın özünün funksiyasını zədələyə bilər. Ona görə tıxacı çalışıb bağlı saxlamaq lazımdır, əgər kabel taxılmayıbsa. Tıxacın özü də biraz çətin çıxır. Budur. Bu kabel də bu şəkildə görürsünüz, bu xeyli dərinə girir əslində. O deməkdir ki, normal kat-altı kabelini taxsanız bura, siz onu çıxara bilməyəcəksiniz. Çünki onu çıxarmaq üçün bunu basmaq lazımdır. O da ki, burada başqa mexanizma ilə işləyir, səhv eləmirəmsə. Bilmirəm, taxsam çıxara biləcəm ya yox indi. Hər halda yolunu tapacam. Bu videoda olmasa da. Normalda belə qoyub, məsəl üçün, maşınınızda ön şişəyə bu şəkildə qoyub internetə bağlana bilirsiniz. Bunun gərək təlimatlarına baxın. Amma deyəsən, belə bu şəkildə çıxır. Bəli, bu şəkildə çıxır, əvəzinə isə bu taxılır. Deməli, buradan keçirsə, bu kabel bu tərəfdən getməlidir. Tərsinə bu tərəfdən getməlidir. Bu isə bu bir tərəfdən. Bu şəkildə. Starlink-in özünün də rəsmi tətbiqinə girsəz, orada da bu təlimatları daha aydın şəkildə göstəriblər. Mən sadəcə bu video xatirinə orada vaxt itirmədim. Özüm belə baxdım. Belə. Budur. Kabellər taxıldı. Elektrikə qoşaq və görək tətbiqimizdə nə göstərir. Bəli, Starlink tətbiqimizi açmışıq və burada Start Setup'a basaraq Mini
Confirm. I have a clear view. Burada əslində sizə Starlink tətbiqi imkan yaradır ki, siz mənzilinizin ətrafınızdakı səmanın açıqlığını ölçəsiniz və ona uyğun olaraq yer seçəsiniz. Çünki Starlinki taxılacaq yer elə bir yer olmalıdır ki, səma tam açıq olmalıdır. Qarşıda nə bina olmalıdır, nə ağaclar olmalıdır. Nə qədər boşluq olsa, internet keyfiyyəti də o qədər güclü olacaq. İndi mən bu evin ətrafında ölçmələr aparanda səmanın boşluğu hardasa 30-40% təmizliklə göstərirdi. Aydın məsələdir ki, burada mən istədiyim internet keyfiyyətini ala bilməyə bilərəm. Amma bunun üçün mən bu cihazı dəyərləndirmək üçün başqa bir məkana gedib, orada da açıq səmada test edib, əsl icmal videosunu orada paylaşacağam. Amma hələlik quraşdırmaq xatirinə burada mən bu məqamları görməzdən gəlirəm. Artıq quraşdırıldı. Və gözləniləndir ki, burada içəridə heç bir internet bağlantısı olmayacaq və hal-hazırda tətbiq də çalışır ki, internetə qoşsun. Bu baxımdan bu videonu burada yekunlaşdırmaq olar. Ona görə ki, biz qutu açılışını elədik, ətrafında olan məlumatları verdik və növbəti videolarda mən bu cihazı açıq səmada dəyərləndirib internet keyfiyyətini ölçərək sizlə əsl icmal videosunu paylaşacağam. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun. Gələn görüşlərədək.